Müəzzəmiz də salamət ilə duaların qəbul olmasına, zinaların bağışlanmasına xatir edin. Ya Rabbi, sağlıq üçün, xəmmədə afiyyət, xəmmədə sağlıq. Allahümmə səllə ələ Muhammed və Ali Muhammed. Əuzü billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. الحمد لله رب العالمين الحمد لله الذي زاد الحمد مفتاحا لذكره وسببا للمزيد ودليلا على آلائه وعظمته والصلاة والسلام على عبد الله ورسوله وصفيه وحبيبه وحافظ سره ومبلغ رسالاته سيدنا ونبينا ومولانا أبي القاسم المصطفى محمد اللهم صل على وعلى علينا أمير المؤمنين والسيد الوصيين وعلى فاطمة وعلى الحسن والحسين وعلي بن الحسين ومحمد بن علي وزافر بن محمد وموسى بن زافر وعلي كل المؤمنين والمؤمنات والمسلمين والمسلمات الأحياء منهم والأموات بالله من الشيطان الرجيم رب اشرح لي صدري ويسر لي امري واحلل عقدة من لساني يفقهوا قولي اوصيكم عباد الله ونفسي بتقوى الله siz Allah bəndələrini və özümü ilahi təqvaya dəvət edirəm. Aşkardan, gizlindən, günahlardan çəkinmək tövsiyə edirəm. Allah bizləri təqva əhlindən, həqiqi möminlərdən yarar etsin. Allah Teala Qur'an-ı Kerimdə dəfələrlə möminlərin barəsində danışır. Xüsusən möminlərə Allahın lütfü, inayəti ən çətin anlarında, ən çətin günlərində, ən çətin məqamında ona çıxış yol göstərməsi, ona nicat verməsini Qur'an-ı Kerimdə. Və bu ayələr bəzən biz zikir kimi tez-tez dilimizə gətirərik. Və onlardan biri Qur'an-ı Kerimin Ənbiya surəsinin 87-88-ci ayəsidir ki, buna alimlər, ariflər, böyük şəxsiyyətlər zikri yunisiyyə deyirlər, yunis peyğəmbərin zikri ki, bilirsiniz, eşitmişsiniz. Çox vaxtını təşkilatırsınız. Ayə belədir. Bismillahirrahmanirrahim. Və zənnuni izzələvən vazibən və zənnə əndən nəqdir aleyhəm fənədəfə zulmət ən lə iləhə illə ənd subhanəkə inni kuntu minə zalimi və istəcəbnə ləhəm və nəcəynə ləhəm və qəzəlikə nunci mu'minin. Bu ayə bilirsiniz. Şəhmin huzuru Həzrəti Yunus barəsində. Ki, Həzrəti Yunus Peyğəmbər 40 il öz qovmunun insanların arasında bu uzun müddətli təbliğatın nəticəsində o qədər insanların içindən cəmi 2-ci nəfər ona iman gətirmişdir. Ya abim, bir cavabın idi. 2-ci nəfər insan iman gətirmişdir. Və bu qədər əziyyətin nəticəsində artıq Yunus Peyğəmbər Allahdan bu qovun üçün bəla istədi. Və Allah Teala da onun duasını qəbul etdi. Ancaq Yunus Peyğəmbərin bu duasının belə deyək, nəticəsi olaraq Allah Teala eyni zamanda da Yunus Peyğəmbəri bir növ cəzalandırdı. Cəzası da bu oldu ki, Allah Teala onu balığın qarnında həbs etdi. Uzun məsələrindən qısa barışmaq çalışır. Yunus Peyğəmbər gördü artıq bəla gələcək bu qonuna. Birisində hər qonuna bəla gəldə Allahın sevdiyi Peyğəmbərlərini, istəyirin ömrülər, ona tərk edirlər. Və o qonunu tərk elədi. Yanında olan o tələbəsinin biriylə. Gəlir sahilin kənarına, sahilin kənarında bir qayılan ilə, o qayılıqdan sonra bir balıq gəlir, yekir bir balıq, başlayır qayılığı. Ətrafında fırlanmağa görürlər ki, balıq nəzə istəyir. Və
qərara gəlirlər ki, yəni birimizi qubalıq istəyir. Və nəticədə üç kafırlar, üç dəfə üç kafırlar, hər dəfə də Peyğəmbərə Yunus Peyğəmbərə düşür və nəticədə atırlar, balıq onu həbs edir, yəni udur. Amma Quranda Allah Təala buyurur ki, biz balığa əmr edirik ki, onun sümüklərini qırma, onun bədəninə zərər yetirmə, yanında diri udur. Diri balığın qarnında bəzi hədislərdə 8 saat gəlir, bəzi hədislərdə 3 gün gəlir. Bəzi ehtimallarda da hətta 40 gündə deyirlər, o zəif ehtimal. Ən çox bu 8 saatla 3 günün ehtimalı var. Buna Allah Təala işarə edir ki, yadına sal və zənnunu. Zənnun yəni balığın sahibi. Balığın sahibi yəni Yunus Peyğəmbər. Yunus İbni Mətanı onun qəzəbli halda qovmunu tərk edib getdiyi zaman yadına sal. Ki o, bizim onu heç vaxt sıxıntıya salmayacağımızı güman etdi. Arxayın getdi, amma iş o yerə çatdı ki, Allah Təala'nın cəza olaraq balığın qarnını həbs elədi. Üç gecə, üç zülmət gecədə suyun dibində balığın qarnında. Yəni ən zülmət, dünyanın ən zülmət yerində Allah Təala'nı saxladı. Və nəticədə o öz səhvinə başa düşdü və neynədi? Fənədə bu zülmətin içində Allah'a nida edə Allah'ı çağırdı. Mən la ilahe illallah. İlahi, səndən başqa bir tanrı yoxdur, Allah yoxdur, Subhanəkə, sən həqiqətən paçsan, inni qutlu nəzsan. Mən özünə zülm edənlərdən oldum. Burada üç formalizə çatdırır Allah Təala ki, Allaha müraciət edəndə buna diqqət eləməliyik. Əvvəl Allahın tövbidindən danışsın, Allahın təhdini iqrar edir. İkincisi, Allahın sifətlərini iqrar edir ki, sən başsan bütün nöqsanlardan, qeyblərdən Allah'a təhvil edir və nəticədə inni kuntum nəzalimin insan sanahkarlığını, öz səhvini, öz acizliyini Allah qarşısında etiraf edir. Duanın ən gözəl metodudur bu ki, insan birinci Allah'ı tərif edir təşliyini, sonra onun sifətlərini bir-bir dilə gətirir və nəticədə özünün Allah qarşısında acizliyini, zəifliyini etiraf edir və bundan sonra Allah Təala neynir? Ona nicat verir. Nicatı nə olur? Arxasınıza buyurur. Fəstəcəb mənəb olur. Və nəticədə Allah Təala buyurur ki, mən onu, biz onu qəbul edədik. Yəni, icabət edədik. Duasını qəbul edədik və nəticədə onu nəbqan. Və onu qəmdən, üstədən, ülkələrdən, o çətinlikdən nicat veririk. Və qəzəb ikən sözün axırı. Biz möminlərə üzrünü zəfir.